Keçmiş Sovetski küçəsində indiki Nərmanov prospektində yol boyu dəmir hasar uzanır. Hasarın üstündə və ətrafında satlıq ev ünvanları gözə dəyir. Bir də Yasaman rayon icra hakimiyyətinin üzrxaqlığı. Sakinlər deyir, hasar məsələsi bir həftədir başlayıb. Evlər bir yana, müştəri gözləyən və göz önündə olmağa can atan dükan, kafe və başqa obyektlər də beləcə görünməz qalır. Sakinlər bu durumdan elə də razı görünmürlər. Çörəyimizə bahis olurlar hamısı. Necə bahis olurlar? Klient gəlib gelmir. İşləyə bilmirik də. Klient yox, işləyə bilmirik. Klientdən bu tay hasardan bura kim görür dükanı? Heç kim. Xəstəyəm, ikinci qrup əlindən. Heç kapını açıb içəri girən də olmayıb ki, köçürsüz köçmüşsüz. Gəlib bağlayıblar havamın da qabağın. Bak, pəncərələrin hamısı. İndi 40 dərəcə işçisi olanda bu dəmirlər qızacaq. Görün nətər işçisi verəcəklər. Xəssə olamam, belə şey olar. Yasaman rayon icra hakimiyyətinin hasara yapışdırdığı məlumata əsaslansaq, hasarlanma, söküntü və yenidən qurma ilə bağlıdır. Ərazidə Azər Yol Servisinin əməkdaşları çalışır. Buradakı iş icraçısı sakinlərlə razılığa gəlindiyini bildirir. Deyir ki, o sadəcə icraçıdır. Bizə yuxarıdan göstəriş var, biz də hasarlayırıq. Bakı şəhər icra hakimiyyətinin göstərişinə əlaqədar. Sakinlərlə razılığa gəlinibdir. Yəni hasar aldığımız tərəf razılığa alınıbdır. Çıxmayacaq. Burada yazılıb ki, elanda satmaq istəyən. Biz satmaq istəmirik, oturmuşam da. Yazmıb ki bizdə ki, hökumət sağ olsun, hörmət qoyub, yazmıb ki, rədd olun, gedin. Yazıb kim satmaq istəyir, çıxsın, geçsin. Kim satmır, oturub qalıbdır, qalsın, çürüsün burada. Biz də qalırıq, çürüyür burada. Dəmir hasarlarının arxasından sökülmüş, kimsəsiz evlər də gözə dəyir. Qonşuların sözünə görə sökülən evlər təklif olunan qiymətə razılaşıb çıxanlara məxsusdur. Hara gedib bəs evlərini tərk edənlər sualını da elə qonşular cavablayırlar. Biləcəriyə köçən var, Bakının kətlərinə köçən var. Yəni ki, burada yaşayanlar indi pis çıxmasın, imkansız ailələrdir, imkanı yoxdur şəhər içində. Məsələn, o pulu vermirlər ki, axı, şəhər içində gedik, ev eşiyə alaq, yaşayaq. Sovetskidəki son durum elə məşhur Sovetski tipajlarına uyğundur. Sakinlər əlləri qoynunda özlərini taleyin ixtiyarına buraxıblar. Evlərindən çıxmağa tələsməyənlər istədikləri məbləği alınca gözləyəcəklərini deyirlər. Köçmürəm. Köçməyib nə edəcəm? Beçin evimdə oturacam. Pul verəcək, köçəcəm. Verməyəcək, oturacam, söküb dağdancını axıracam. Öldürə bilir, öldürər. Problem yoxdur. Əgər o qanun varsa əlində. Sovetski dalanlarını satılıq ev elanları bəzir. Bir də burada yaşananlara etiraz bildirən bu ifadələr. İş günü olmadığından hasarlanmayla bağlı rəsmi qurumlardan mövqe öyrənmək mümkün olmadı. Yasaman rayon icra hakimiyyəti başçısının birinci mavini icra hakimiyyətinin nəzdində yaradılmış keçirmə komissiyasının sədri Səməd İsmailov mediaya açıqlamasında bildirmişdi ki, Sovetski məhəlləsində bugünə də 3200 ünvanla ölçmə və inventarlaşdırma işləri aparılıb. 1500 sakin mülkiyyətini dövlətə satmaqla bağlı müraciət edib. 1043 mənzil sahibi ilə razılaşma əldə edilib. 140 mənzil sökülüb.